günü biz bu anı çaldık uşaklığın sonu. Her günün aşk gibi var bak ayrılır bizim yollar. Aşık da sürgenimizde arzular. Gitsek de sizinle din hatireler hoş arzular. Aşık da sürdü bunlar. Sanılır son zem. Gelirik daha biz gelirik. Ayrılık acıdır bilirim. Size biz elveda deyirik. Gelirik daha biz gelirik. Yaşıyor 11.'ciler. Her birinize saadet ve hoşgörüsü arzuluyoruz. Məllim, bilirəm ki siz bu sinirlərin birinin rəhbərisiniz 11'lərin. Təbrik edirəm uşaqların yeni həyatda qədəm qoymaları münasibətilə. Bayaq da dedim, zirvəni fəth etməyə ehtiyac yoxdur. Zirvənin özü olmaq lazımdır. Onlara zirvə olmaq arzuluyoruz. Çox təşəkkür edirik. Sizin sözləriniz səhifədə yayılacaq. Mən sizi həmişə yaxşı müəllim görmüşəm. Mənim nəvələrimi müəllim olmuşsunuz. Sinif rəhbəri olmuşsunuz. Sizin özünüzə uğurlar diləyirik. Növbəti sinif rəhbərliyində yəqin yeni sinif götürəcəksiniz. Bayramınız mübarək. Sağ olun.